Ölkədə artmaqda olan ekoloji problemlərə gənc nəslin diqqətini çəkmək, ekoloji şüuru inkişaf etdirməkdir. Olimpiyadaya 42 ölkədən 400 yarışmaçı qatılıb, 350 layihə təqdim edilib. Xarici ölkələrlə yanaşı azərbaycanlı məktəblilər də olimpiyadada fəal iştirak ediblər. Birinci, ikinci və üçüncü yerlərin qalibləri qızıl, gümüş və bürünc medallarla təltif olunub. Tədbirdə ətraf mühitin mühafizəsində verdiyi tövbəyə görə kütləvi informasiya vasitələrinin nümayəndələri də mükafatlandırılıb. Əməkdaşımız Sülhiyyə Şirinova ekoloji təbliğat sahəsində ən yaxşı televiziya müxbiri adına layiq görülüb. Bu yarışmanın bu səviyyədə keçirilməsi Azərbaycanda ekoloji sahədə aparılan ekoloji siyasətə Dünya Birliyinin verdiyi bir qiymət kimi dəyərləndirmək olar. Olimpiyadalarda Azərbaycan ancaq 10% təmsil edilə biliyordu. Şimdi 60% Azərbaycan təmsil edildi və bunlar farklı ülkelerden gençlərlə qarşılaşdılar, tanışdılar və bundan sonra da bu network ağı kurulacak və Azərbaycanın gençləri daha da ileriye gidecek.